Asta basın o torpağa. Orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda sönmüş şəhid həvəsi var. Qurban olum, yavaş yazın. O dağlarda, o daşlarda qara şanlı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq. Qurban olum ana torpaq, bərk qucaqla sən balamı. Güllə dəymiş şəhidimin evdə körpə balası var.